AYNES Şirkətlər Qrupunun prezidenti tanınmış rejissör Vahid Mustafayev Azərbaycan telekanalları haqqında fikirləri ilə bölüşüb. Vahid Mustafayev bəzi məsələlərdə yerli kanallardan narazı olduğunu dilə gətirib. AYNES barədə də danışan Vahid Mustafayev bildirib ki, əsl AYNESçilər onunladır. AYNES Şirkətlər Qrupunun prezidenti tanınmış rejissör Vahid Mustafayev Azərbaycan telekanalları haqqında fikirləri ilə bölüşüb. Vahid Mustafayev bəzi məsələlərdə yerli kanallardan narazı olduğunu dilə gətirib. Stat: Sözün düzü vəziyyətdən razı olub-olmamaq iqtidarında deyiləm. Sadəcə olaraq elə məsələlər var ki, sıravi Azərbaycan vətəndaşı kimi bu mənim də xoşuma gəlmir. AYNES-in bütün proqramları xalqı düzgün məlumat verməyə istiqamətlənmişdi. Məqsədimiz bir növ xalqı maarifləndirmək idi. AYNES TV-nin 7 xarici ölkədə ABŞ, Türkiyə, Rusiya, Gürcüstan, İran, Böyük Britaniya və Çində müxbir məntəqələri var idi. Buna görə də dövlət bizə pul vermirdi. Hamısını öz vəsaitimiz hesabına etmişdik. Vaxtilə biz bundan yaxşı pul da qazanırdıq. Bizim adi rejissorumuz 1200 dollar maaş alırdı. Amma indi eşidirəm ki, onlar az maaş alırlar. Baxmayaraq ki, AYNES TV-nin efir yayımı dayandırılıb, ancaq biz televiziyamızı bağlamamışıq. Hazırda AYNES Şirkətlər Qrupu fəaliyyət göstərir. Biz indi də işləyirik, media fəaliyyətini göstəririk. Düşünürəm ki, bu sahədə çalışan hər bir Azərbaycan vətəndaşı xalqına qulluq etmək üçün əlindən gələni əsirgəməməlidir. Biz televiziyamızı bağlamamışıq. Sadəcə olaraq yayım lisenziyamızı alıb. İnanın ki, bu bizdən asılı olan məsələ deyil. Bizim imkanımız olsa bu dəqiqə AYNES TV-nin yayımına başlayar və Azərbaycanda və ondan kənarda milyonlarla insanları şad edərdik. Komandamızın üzvlərinin hamısı öz yerindədir. Məhz əsl AYNES-çilər mənimlədir.